İşğaldan azad olunmuş ərazilərdə bərpa, yenidən qurma və inkişaf işlərinin planlı və sistemli təşkili ilə qədər Şuşa şəhərində mövcud şəhər salma vəziyyətinin qiymətləndirilməsi işlərinə başlanılıb. Dövlət şəhər salma və arxitektura komitəsinin nümayəndələri də daxil olmaqla, aidiyyəti dövlət qurumlarının altı əsas istiqamət üzrə fəaliyyət göstərəcək 60 nəfərə yaxın işçi qrupu artıq 3 gündür ki Şuşa şəhərindədir. Komitədən cəlb edilmiş mütəxəssislər mənzil fondunun sosial kommersiya obyektlərinin təhsil, səhiyyə və digər şəhər xidmətlərinin logistika və mühəndis infrastrukturunun ümumi vəziyyətini öyrənəcək. Həmçinin Şuşa qədim bir mədəniyyət mərkəzi olduğu üçün tarixi memarlıq, mədəni abidələrin hazırki durumu qiymətləndiriləcək. Qeyd edim ki, Dövlət Şəhər Salma və Arxitektura Komitəsi tərəfindən Qarabağ bölgəsi üzrə əvvəlki dövrlərdə işlənmiş planlaşdırma sənədləri Mütəxəssislər tərəfindən təhlil olunur, statistik məlumatlar toplanır və bütün işğaldan azad olunmuş ərazilər üzrə fəaliyyət planı müəyyənləşdirilməkdədir. Hazırlanması nəzərdə tutulan ərazi planlaşdırma sənədlərinin tərtibi bir neçə mərhələli kompleks yanaşma tələb etsə də, bu prosesin mümkün qısa zamanda və yüksək səviyyədə başa çatdırılması üçün bütün zəruri resurslar da cəlb ediləcək. Yaşayış məntəqələrinin baş planları hazırlanacaq, mufassəl planlaşdırmaya keçiriləcək. Şəhərlərin tarixi memarlıq siması və maddi mədəniyyət abidələri də nəzərə alınmaqla yerli və beynəlxalq mütəxəssislərin cəlb olunması ilə inkişaf konsepsiyaları işlənəcək. Bu mənada Tarixi Şuşa şəhəri ilə bağlı dafsüzə təkliflər var. Belə ki, Şuşa şəhərinin baş planının hazırlanması zamanı ən müasir şəhər salma tələbləri tətbiq edilməklə yanaşı, şəhərin tarixi hissəsinin milli qoruq kimi UNESCO-nun Ümumdünya Mədəni İrs Siyahısına daxil edilməsi planları da nəzərə alınacaq.